Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva Böyükşor Gölünün bərpası layihəsinin birinci mərhələsi çərçivəsində görülmüş işlərlə tanış olmaq üçün əraziyə gəldilər. İqtisadiyyat və Sənaye Naziri Şahin Mustafayev Böyükşor Gölünün bərpasının birinci mərhələsi çərçivəsində görülən işlər barədə dövlət başçısına ətraflı məlumat verdi. Sonra Prezident İlham Əliyev Böyükşor Bulvarının və parkın açılışını etdi. Bu layihə Prezident İlham Əliyevin 2014-cü il 17 yanvar tarixli sərəncamı ilə təsdiq edilmiş, 2014-2016-cı illərdə Bakı şəhərinin və onun qəsəbələrinin sosial-iqtisadi inkişafına dair dövlət proqramına və Böyükşor Gölünün ekoloji vəziyyətinin yaxşılaşdırılması, mühafizəsi və istifadəsi sahəsində əlavə tədbirlər haqqında 26 dekabr 2013-cü il tarixli fərmanına uyğun olaraq həyata keçirilir. İlk növbədə bu layihə böyük sosial əhəmiyyəti ilə diqqət çəkir. Vaxtilə sürətlə inkişaf edən paytaxtın tələblərinə uyğun gəlməyən, ekoloji tarazlığı pozan bu ərazidə çox qısa zamanda bu cür nəhəng infrastruktur layihəsinin reallaşdırılması Prezident İlham Əliyevin yürütdüyü sosial siyasətin uğurlarından xəbər verir. Birinci Avropa oyunlarına daxil olan tədbirlərin böyük əksəriyyətinin Böyükşor Gölünün şərq sahilində yerləşən Bakı Olimpiya Stadionunda və digər infrastruktur komplekslərində keçirilməsi isə bu layihənin əhəmiyyətini daha da artırır. Birinci mərhələ çərçivəsində həyata keçirilən tikinti işləri zamanı gölün şərq və cənub sahilində bulvar və park salınır. Ümumi abadlıq işlərinin sahəsi 15 hektardan çoxdur. Bu ərazidə neftlə çirklənmiş torpaqlar təmizlənib. Həmçinin gölün şərq sahilində metal lövhələrlə çirklənmiş yeraltı suların gölə daxil olmasının qarşısı tamamilə alınıb və drenaj sistemi qurulub. Sahil boyu gəzinti zolağının uzunluğu 2,5 km, bulvar sahəsinin ümumi eni isə 94 metrdir. Burada idman və uşaq oyun meydançaları qurulub. Ayrıca qaçış və velosiped zolaqları salınıb. Velosipedlərlə təmin edilib. Minlərlə ağac və bəzək yolu əkilib. Gölün içində quraşdırılmış fəvvarilər kompleksi şəhərimizin qonaqlarının zövqünü oxşamaqla yanaşı, həm də gölün suyunun keyfiyyətinin yaxşılaşdırılması üçün onu oksigenlə zənginləşdirir. Gölün idarə edilməsi, su keyfiyyətinin yaxşılaşdırılması və monitoringi üçün günəş enerjisi ilə qidalanan xüsusi qurğulardan da istifadə edilir. Bakı Olimpiya Stadionuna yaxın olan Böyükşor Gölünün sahilində həyata keçirilən abadlıq quruculuq tədbirləri paytaxtımızın daha da gözəlləşməsinə, insanların rahatlığına xidmət edəcək və heç şübhəsiz ki, paytaxt sakinlərində xoş təəssüratlar dərin məmnunluq hissi yaradacaq. Prezident İlham Əliyevin açılışını etdiyi bu istirahət zonası Azərbaycan paytaxtının görkəminə xüsusi yaraşıq verəcək. Şəhərimizə gələn çoxsaylı qonaqların böyük marağına səbəb olacaq. Bir vaxtlar ərazidə mövcud olan ekoloji fəlakətin aradan qaldırılması indi bu ərazini geniş yaşıllıq zolaqlarının, təbii landşaftın olduğu məkana çevirib. Burada şəhərimizin sakinlərinin və qonaqlarının istifadəsi üçün iyaşə və əyləncə məkanlarının yaradılması isə onun paytaxtın arxitekturasına xüsusi yaraşıq verəcəyini bir daha təsdiqləyir. Qeyd edək ki, beynəlxalq ekspertlərin qiymətləndirmələrinə əsasən Böyükşor gölü dünyada ən çox çirklənmiş göllərdən hesab edilir. Qısa müddətdə görülmüş işlər nəticəsində gölün ekoloji göstəricilərinin dinamikası müsbətə doğru əhəmiyyətli dərəcədə dəyişib. Uzun illər Böyükşor gölünə axıdılan sənaye və məişət tullantı sularının və neft qalıqlarının qarşısı artıq böyük həcmdə alınıb. Belə ki, layihənin icrasını başlamazdan əvvəl gölə 76 mənbədən sənaye və məişət tullantı suları axdırılırdı. Layihə ərazisində bu mənbələr tamamilə ləğv edilib, qalan sahədə isə 20-yə endirilib və bu göstərici azalmaqdadır. Gölün dibinin təmizlənmiş ərazilərində neftlə çirklənmənin səviyyəsi 121 min milliqram kiloqramdan 86-ya inib ki, bu da gölün dibinin artıq ekoloji normalar çərçivəsində olması deməkdir. Layihə ərazisinin cənub sahili boyunca kanalizasiya xətti çəkilib və bu hissədə çirklənmə mənbələrinin qarşısı tamamilə alınıb. Gölə axıdılan bütün mənbələrin qarşısının alınması suyun keyfiyyətini yaxşılaşdırır. Neftlə çirklənmiş əsas ərazi layihə ərazisinin Balaxanı qəsəbəsi tərəfindədir. Gölün şimal hissəsi Sovet dövründə, əsasən də 2-ci Dünya müharibəsi zamanı xam neft üçün açıq ambar ərazisi kimi istifadə edilib və gölü həddən artıq çirkləndirib. Qədim Balaxanı neft yataqlarından gölün bu hissəsini çirkləndirən neft tullantılarının qarşısının alınması üçün 1850 metr uzunluğunda xüsusi bənd inşa edilib. Bu bənd Balaxanı qəsəbəsi tərəfdən gölün tarixi məcrasının sərhədləri boyunca tikilib. Eyni zamanda 100 ildən artıq müddətdə göl dibinə yığılmış çirkli çöküntülərin çıxarılması və zərərsizləşdirilməsi işləri görülür.
Layihənin ilkin mərhələsində 2,8 milyon kubmetr həcmində çöküntü göl dibindən çıxarılaraq, gələcəkdə zərərsizləşdirilməsi üçün müvəqqəti təcrid edilmiş ambar ərazisində toplanıb. Gələcəkdə dib çöküntülərinin zərərsizləşdirilməsi üçün 100 hektar ərazidə müvəqqəti saxlanç ambarı inşa edilib. Gölün mühafizə zonasında daxil olmaqla ciddi mühafizə işi təşkil edilib. Göl və sahil xətlərinin məişət və tikinti tullantıları ilə çirklənməsinin qarşısı tamamilə alınıb. Bundan əlavə burada 3 su səviyyəsini tənzimləyən su keçid hidrotexniki qurğusu inşa edilib. Suyun səviyyəsi və keyfiyyətinin idarə edilməsi üçün avtomatlaşdırılmış nəzarət monitoring sistemi quraşdırılıb. Onda deyək ki, gölün Olimpiya stadionu tərəfində ümumi uzunluğu 7200 metr olan 2 neft, 2 qaz və 2 su borusu yeraltı dəhlizə köçürülüb. Gölün mühafizə zonasında 11 ədəd mühafizə məntəqəsi quraşdırılıb və bərk tullantıların atılmasının və əraziyə kənar müdaxilələrin qarşısı tamamilə alınıb. Birinci mərhələnin icrası və layihə ərazisinin təcrid edilməsi məqsədi ilə burada 1570 metr uzunluğunda bənd çəkilərək Böyükşor gölü iki hissəyə ayrılıb. Gölün digər tərəfinin təmizlənməsi işləri layihənin növbəti mərhələsində həyata keçiriləcək. Bu bənd gələcəkdə Ziya Bünyadov prospekti ilə Balaxanı şosesini birləşdirəcək 8 xətli magistral yolun özülü olacaq. Buradan da görünür ki, Böyükşor gölünün 300 hektara yaxın hissəsində icra olunan birinci mərhələ üzrə işlər uğurla həyata keçirilib. Prezident İlham Əliyevin tapşırıq və tövsiyələrinə əsasən gölün tam bərpasını nəzərdə tutan növbəti mərhələdə göl öz tarixi məcrasına qaytarılacaq, su səviyyəsi tənzimlənəcək və ekosistem bərpa olunacaq.